إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Sual budur ki, Ehl-i Sünnə və Cəma ehtiqadı ilə rafislərin ehtiqadında Məhdi məsələsində fərq nədir? Yəni, bizim ehtiqad etdiyimiz Məhdi ilə rafislərin ehtiqad etdiyiləri Məhdi arasında fərq nədir? Təbii ki, Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədislərində hətta hədis əhlindən bəziləri qeyd edib ki, bu hədislər mutavatir dərəcəsinə çatır. Mehdi barəsində olan hədislər səhih hədislər mutavatir səviyyəsindədir. Və inkarı qeyd mümkündür. Və demək olar ki, bütün hədis kitablarında zikr edilir. Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisində buyurur ki, Məhdi Fatimənin övladlarındandır. Başqa bir hədisdə gəlir ki, dünya zülm ilə dolduğu halda Allah subhanahu ta'ala mənim nəslimdən bir kişini çıxarar və onun əli ilə dünyada ədaləti bərpa edər. Və bu hədislər səhildir. Ancaq bizim etiqad etdiyimiz Mehdi ilə onların etiqad etdikləri Mehdi arasında böyük fərq var. Əvvəla, biz bizə çatan hədislərlə bilirik ki, bu kişinin adı Muhammed, atasının adı Abdullah olacaq. Yəni, Muhammed ibn Abdullah. Abdullahın oğlu Muhammed. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə deyir ki, və bu hədisi nəinki əhlüsünnə mühəddisləri edir. Hətta rafisi alimləri özləri belə nəql ediblər. Hədisdə gəlir ki, onun adı mənim adıma və atasının adı mənim atamın adına müvafiq olacaq. Yəni, Abdullah oğlu Muhammed. Amma 12 imamçı rafislərin etiqad etdikləri Mehdi Muhammed ibn Həsəndir, Əl-Əskəri. Muhammed ibn Abdullah deyil. Və sual verilsə ki, bəs bu hədisə nə cavab veriblər? Başlayıblar bu hədisi təvil etməyə. Deyiblər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem əslində bunu qəst edib ki, onun adı mənim atamın adına müvafiq olacaq, yəni adı Muhammed olacaq. Və kunyəsi mənim kunyəmə müvafiq olacaq, yəni Əbu Abdillah. Və deyiblər ki, güya razı xəta edib. Dəlil nədir? Dəlil nədir ki, razı xəta edib? Həmçinin onların etiqad etdikləri Mehdi Hüseyni nəslindəndir. Və bizim etiqad etdiyimiz Mehdi Həsənin nəslindəndir. Abu Davud, Əs-Sünənində rəvayət edib. Həmçinin onların etiqad etdikləri Mehdi doğulub. Və qeydə çəkilib, bizim etiqad etdiyimiz Məhdi doğulmuyor. O doğulacaq. Və təbii ki, bu Məhdi inancı, yəni onların etiqad elədikləri Məhdiyə nəinki bir, hətta şiələrin özləri belə etiqad etmirlər. Məsələ, İsmaillər, Zeydilər, özlərindən başqa 70-ə yaxın şiə firqəsi var. Xulasa, ümumilikdə götürsək, şiələrin 70%-ı firqə olaraq götürsək, onların etiqad elədikləri Mehdiyə etiqad eləməyiblər. Və bu cür Mehdilər tarixdə çox çıxıb. Və bu onlarda birinci Mehdi deyildi. Onlar ən birinci etiqad edirdilər ki, Əli Mehdidir. Məsələn, rafislərin ən birinci firqələrindən var səbailər. Onlar buna etiqad edirdilər. Və sonra elə bir firqə var ki, onlardan əlinin Fatimədən yox, başqa zövcəsindən olan oğlu Muhammed ibn Hənətiyyənin Məhdi olduğuna etiqad edirlər ki, adı Muhammeddir. Sonra Muhammed Baqir. Bəziləri etiqad edirlər ki, o Muhammed, həmin Muhammeddir, yəni Məhdidir.
Və sonra bəziləri etiqad eləmişdilər ki, Cəfər Sadiq deməkdir. Və bu tür firqələrə bölmüşdülər. Vakiflər, Məvusilər, Fəthilər, Səbəilər, 70-ə yaxın firqə. Hər imam öləndə öz aralarında bölünürdülər firqələrə. Və xülasə, axırda Həsən Əskəri gəlir, onun da övladı olmur. Övladı olmur. Və bu da çox onun övladının olmadığını ispat eləmək çox rahatdır. Çünki ərəblərdə bizdən fərqli olaraq nəsəb elmi var. Nəsil elmi var onlarda. Həmin kitablar indi də qalır. Qureyşin nəsli, Əli ibn Əbi Talibin nəsli. Bir neçə gün bundan qalaq o kitablardan birinə göz gəzdirirəm. Kitab bir neçə cilddir. O cildlərdən biri yalnız Əli, Həsən, Hüseynin, Əhl-i Beytin nəsil şəcərəsinə aiddir. Yəni, sən heç kəsə Allah'da bilməzsən. O səbəbdən nəsil alimi Əl-Kəni, həmsinin tarixçi Tabari tarixində göstəriblər ki, Həsən Əl-Əskərinin övladı olmuyor, sonsuz olur. Yəni, onların etiqad elədikləri 11-ci imam. Sədə bunlar çaşbaşa düşüblər, görəndən sonra ki, oğlu olmuyor. Bəzilər deyib ki, düzdür. Ki, göz kitablarında da həvayətlər var. İnşallah nəsib olar, başqa bir vaxtda bu barədə geniş bir dəst götürərik və o rəvayətləri bir-bir gətirərik. Öz kitablarında rəvayətlər var, bunu isfat edən. Hansı ki, Həsən Əl-Əskərini etiqad etdiklər 11-ci imamın övladı olmuyor. Və bunu görəndən sonra başlayıblar hədislər uydurmağa. Məsələn, bəzi firqələr onlarda hədis uydurub ki, düzdür, Həsən Əskəri vəfat edəndə övladı olmayıb. Övladı olmadığının dəlillərindən biri nədir? Çünki öz kitablarında da gəlir və əhlüsünlə kitablarında da gəlir ki, o vəfat edəndə onun övladı olmadığına görə onun mirası, qardaşı Cəfərin və bəzi qohumların arasında bölüşdürülür və o mirasdan oğluna pay düşmür. Yəni, belə bir övladı olmur ki, ona pay düşsün, öz kitablarındadır. Və Həsən Əl-Əskərinin qardaşı Cəfər öz bunu etiraf edirdi. Yaxşı, sizcə rafislər həmin Cəfərə nə deyirlər? Ləqəb verirlər. Cəfərul Kəzzəb. Yalancı Cəfər. Əhl-i Beytdəndir. Əhl-i Beyti olan hörmət. Fərqləndiriblər ki, şiələr çaşmasın. Cəfər-i Sadiq və Cəfər-ül Kəsrəb. Həsən Əl-Əskərinin qardaşı. Nə var? O özü buna, yəni bunu bəyan edib ki, bəli, qardaşım sonsuz olur. O deyil Kəsrəb. Sənsən Kəsrəb. Yəni, kişinin qardaşı bilmir ki, qardaşının oğlu var ya yox. Subhanallah. Amma sən 1200 il keçib iddia edirsən ki, onun oğlu olur. Qardaşı, doğma qardaşı deyib ki, olmuyor. Sonsuz olur. Bu səbəbdən deyiblər ki, kəsər, yəni yalancı. Və buna dair misallar çoxdur. Və bir qrup onlardan iddia edir ki, düzdür, olmuyor. İndi çıxış yolu budur ki, sözcəsi hamilə olur. Yəni, Həsən Əl-Əskəri vəfat edəndən sonra doğulub. O bir tərəfdən başqa şiə firqəsi deyib ki, yox, bu qəbul edilmir. Nə üçün? Çünki biz axı demişdik axı, razılığa gəlmişdik ki, özümüzdən əqidə uyduranda. Onlara görə qaydadır. İmam öldü, onu kim yumaldı? İmam. Kim cənazəsini qılmalıdır? İmam. Yaxşı, Həsən Əl-Əskəri vəfat edəndə övladı yox idi, səbbəs onu kim cənazəsini qıldırdı? Sövbəri qaydadı ki, imam qıldırmalıdır. Məsum. Məsumun cənazəsi məsum qıldırır. Qaydadır bunlarda. O səbəbdən onlar başqa rəydədilər. Deyiblər ki, yox. Həsən Əl-Əskəri vəfat edəndə oğlu var idi 5 yaşında. 5 yaşında uşaq uydurdular və hətta güya Cəfər
Həsən Əskərinin qardaşı onun cənazə namazını qılmaq istəyəndə bu 5 yaşında uşaq cəmaatı aralaya-aralaya gəlir və tutur əmsinin libasından dağıtır və deyir ki, çəkil qırağa, mən özüm qıldıracam. Və qıldırır və sonra görürlər ki, uşaq yoxa çıxdı. Buna etiqat edirlər. Və sonra onlardan yəni, uydurdular ki, belə bir insan və sonra hədislər var ki, hətta öz kitablarında Həsən Əskərinin zövcəsində hamiləlik əlamətləri olmuyor. Yəni, məlumdur hamiləliyin əlamətləri nələrdir. Buna da cavab tapıblar, Mehdini anasının budundan çıxarıblar. Çünki normal yolla yox, anasının budundan çıxır. Yəni, bu yola da gelirlər, tək uşağı neyləsinlər? Doğdursunlar, dünyaya gətirirlər. Hə, tək uşaq yəni, olsun, buddan da çıxsa, tək bu olsun yəni. Hə, öz kitablarındadır. Arsız-arsız deyirlər ki, yox, hədis zəifdir. Allahu akbar. Buna etiqat edən alimlərin var sənin. Hədis zəif nədir? Söhbət etiqatdan gelir. Sən hansısa hədisin səhiliyinə baxmısan, indi deyirsən hədis zəifdir. Görürlər ki, biyamırçılıqdır, uşaq buddan çıxmaz axı. Xulasa, birinci iddia etdilər ki, uşaq var, belə doğuzdurdular. Sonra deyəndə ki, hamı uşaq, növbəti mərhələ lazımdır. Sonra uşağı nə edədilər? Saldılar mağaraya. Fikir verin, mərhələlərə fikir verin. Uşaq yoxdur axı. Həsən Əl-Əskəri vəfat edəndən sonra cahil şeylər belə şey uydurdular. Ki, uşaq var, cəmat dedi, hanı? Qardaşı dedi, hanı? Dedi, mağaradadır. Mağarada. Buna da deyirlər, kiçik qeybət dövrlər. Yaxşı mağaradadır. Bir il göstərdilər, 2 il, 5 il, 10 il. Və güya ki, 4 nəfər var idi. O 4 nəfərin vasitəsi ilə onlar həmin mağaranın yerini bilirdilər. Onlar mağaraya gedib, güya imanla əlaqə qururdular. O 4 nəfər cəmaat ilə güya o mağarada olan uşaq arasında vasitəsi idi. Və illər keçir, 10 illər keçir. Bu vasitəçilər hamısı ölür. Biri ölür, ikisi ölür, üçü ölür, indi biri qalır. Bu şey, bir şey fikirləşməz mi axı? Bu da mağaradan çıxmır. Olmayan şey necə çıxsın? Ondan sonra köçür növbəti bir mərhələyə. Hə, o artıq qeybdədir. Böyük qeybət başladı. Gözləyin, indi Həsən istəsi onda gələcək. Hə, nə üçün qeybdədir? Niyə gəlmədi? Qorxur. Və bunlar etiqat edirlər bu əfsanəyə. Və cəmahata məcbur edirlər ki, sizə etiqat edir və kim etiqat edilməsi kafirdir. Və sən təsəvvürlə, şiələrin, şiə fiqələri ki var, 70% bu əfsaniyə etiqat edilmir. 12 imamçı rafislərdən başqa. Seyidlər külürlər, İsmaillər külürlər, Vakiflər, Navusilər, Fətilər, hamısı külürlər rafislərin bu oyununa. Nəinki əhlüsün alacaqma? Şiə fiqələri, İsnə Əşəriyyə, 12 imamçı rafislərdən başqa heç biri onların uydurduqları bu əfsanəyə etiqat edilmir. Hətta öz kitablarına baxsaq, yaxşı sual, bu uşaq Həsən doğru. 10 dənə rəy var, ona yaxın rəy var. Təsir kitab-ı kafidə nə qədər il? Cürbəcür rəqəmlər. Biridir filan ildə, biridir filan ildə, biridir filan ildə. Yəni, ravilər, o vaxtın şiələri, külfə şiələri bir-birlərindən xəbərsiz uydurublar. Çünki fakt Həsən Əskəri öləndə oğlu olmuyor. İndi uyduran elə uydurmalıdır ki, yəni vəfatından bir neçə il qabaq olubladı, hansı ki o vəfat iləyəndə ya 4-5-3 yaşları olub. Hələ bir rəqəm uydurub. Və heç bir rəqəm bir-birinə uyğun gəlmir. Sonra bunun anası kim olub? Anası kim olub? Bir dənə düzgün şey tapa bilmirsən, ondan artıq qadın adı. Ondan artıq qadın adı. Öz kitablarında. Yəni, bu uşağı kim doğub? Hə? Ona da cavab tapırlar, deyirlər, elə bu 10 qadın, elə bir qadındır. 10 dənə adı olub. Və belə. Və bu fərqdir. Bizdə olan Mehdi inancı ilə rafislərdə olan Mehdi inancı arasındakı fərq. Qısa olaraq.